Xalq artisti Aygün Kazımova Duy mahnısının klipi üçün kameralar qarşısına keçib. Axşamazın məlumatına görə Gürcüstanda baş tutan çəkilişlərdə müğənni fotosesiya etdirib. Şəkillərin müəllifi Levan Leko Tıçqanidir. Eurovision 2011-in qalibləri Nigar Cəmal və Eldar Qasımov istirahətə yollanıblar. Yunanistanın Mykonos adasında dincələn müğənnilər fotolarını sosial şəbəkədə paylaşıblar. Eldarın Nigarın fotosuna yazdığı şəhər isə diqqət çəkib. Belə ki, ifaçı həmkarı ilə olan fotosuna Nigar, belə getsə, səninlə daha çox vaxt keçirsəm, lap sənin kimi geyimdən imtina edəcəm sözlərini yazıb. Rəqqasə Fatimə Fətəliyevanın oğlu Hüseynin 7 yaşı tamam olub. Sənətçi gecə ilə ailəsinə sürpriz edib və çəkilmiş görüntüləri Instagram hesabında paylaşıb. Fatimə oğlunu belə təbrik edib. Arxam, bayağım, düşmən çəpərim, kişi balam, Allahın ən gözəl payı, doğum günün mübarək. Ən yaxşı ki, dünyamıza gəlmisən, oğul balam, yaraşığım, ən gözəl günlər sənin olsun inşallah. Adına qurban olun, Hüseyn balam. Xeyirlisi, Allah ən xoşbaxt günlərini görmək nəsib eləsin bizə. Bu yaxınlarda xalq artisti Emin Ağalarov ata olacaq. Rusiya mətbuatı xəbər verir ki, müğənninin həyat yoldaşı Alyona Gavrilova övlad gözləyir. Körpənin cinsi və nə vaxt dünyaya gəlməsi isə hələ məlum deyil. Xatırladaq ki, müğənni Emin Ağalarov və model Alyona Gavrilova bu ilin iyulunda nikaha giriblər. Eminin birinci evliliyindən Mikail Əli adlı doğma və Əminə adlı ögey övladı var. ARB TV-də yayımlanan Canım Sizə Desin verilişinin ilk qonaqlarından biri olan rəqqasə Rəna Ağamradova maraqlı açıqlamaları ilə diqqət çəkib. Günorta saat 5-dən çıxıram, bir də gecə qaydıram. Mən yetim, bütün gün işləyirəm, günə 7-8 banket gəzirəm. Ayaqlarım oynamaqdan damar-damardır. Müğənnilərə nə var, panoqramı qoşub oxuyurlar. Biz xəstəlik, qızdırma nədir bilmirik. O qədər olub ki, çönüb burnumu silmişəm, təzdən ağlaya-ağlaya oynamışam. Əməkdar artist Məlahət Abbasova ATV kanalında yayımlanan Bizimlə Sən proqramını tənqid edib. Aktrisa verilişin xərçəkdən əziyyət çəkən əməkdar artist Tünzali Əliyeva ilə reyting qazanmağa çalışdığını vurğulayıb. O bildirib ki, aktrisanın efirə çıxarılması düzgün deyil. Tünzali Əliyevaya yardım etmək istəyirsinizsə, onu bu qədər stresə soxmaq lazım deyil. Yaşadığı hər stres ona ziyandır. Tünzali xanımın əhval ruhiyyəsini yüksətmək, ürək-dirək vermək lazımdır. Kameralar qarşısında onu bu qədər aciz göstərmək, ağlatmaq və stresə soxmaq ən böyük pislikdir. Tünzali Əliyevanın xəstəliyindən reyting qazanmasınlar, günahdır. Gündən günə verilişinin qonaqları xalq artisti Rəmiş və həyat yoldaşı Gülü olub. Axşamazın məlumatına görə proqram zamanı gözlənilməz hadisə yaşanıb. Veriliş zamanı studiyaya Rəmişlə qalmaqal yaşayan gitara ifaçısı Rəhman Məmmədli daxil olub. Onun barışıq addımı Rəmiş tərəfindən cavabsız qoyulub. Aparıcı Əkbər Əlizadə Rəmişin Rəhmanla birgə ifa etməklərini istəyib. Amma Gülü buna icazə verməyib. Hətta Gülü onu bağışlamadığını söyləyərək studiyadan gedib. Həyat yoldaşının studiyanı tərk etdiyini görən Rəmiş onun arxasınca gedib. ARB TV-nin %100 proqramının ilk buraxılışının qonaqları aktrisa Pərvin Abiyeva, əməkdar artist Ədalət Şükürov olub. Axşama xəbər verir ki, Pərvin Abiyeva ona ünvanlanan hansı rolda çəkilmərsiz sualına bu cür cavab verib. Epizodik rolda çəkilmərəm. O qədər baş rol oyna, sonra epizodik rol oyna. Azərbaycanda epizodik rol oynamaram. Xalq artisti Rafael Dadaşovun qızı, müğənni Səidə Dadaşova, sosial şəbəkədə ona təhqir yazan izləyicilərindən danışıb. Teleqraf.com-un məlumatına görə, ifaçı bildirib ki, onu təhqir edən izləyicisini söhbətə çağırıb. Mən susmuram, sualının cavabını dərhal verirəm. Ya da mesaj yerini yazıram ki, belə cəsarətlisən, gəl görüşək, təhqiri üzmədir. Sözlərimdən sonra məni bloka atırlar. Azərbaycanda tənqid və təhqir olunan yeganə müğənni mən deyiləm. Amma bunun da bir həddi var. Tənqid normaldır, amma təhqirə keçənlər barədə bir ölçü götürülməlidir. Bundan sonra mənə təhqir yazanlar barəsində hüquqi şəkildə də cavab veriləcək. Tanınmış rejissor və aktyor Şeyx Əbdülmahmud Bəyli qəzəblənib. Yeniçi ağızda açıqlama verən rejissor, qeyri-peşəkarların film çəkməsinə etirazını bildirib. Bugün güya kino çəkirlər, peşəkarlıqdan xəbəri olmayan adamlar düşüb ortalığa film çəkir.
Nə dözəməli ssenarisi var, nə də rejissor işi. Peşəkarlar isə qalıb qıraqda. Elə özümə neçə ssenarim var, arxivdə gözləyir. Onların kinoya çəkdikləri qızların çoxu da kimlərinsə tanışlarıdır. Biznesmenlər məşuqələrinə xərclədikləri puldan bir az da kinoya sərf etsələr, peşəkarlar bir araya gəlib ortaya səviyyəli ekran işi çıxardarlar. O pulları da məşuqələrinə xərcləyərlər. Altlarına yarım milyonluq maşın alıb qoyurlar. Hamısı da haram pullardır. Müğənni Samir Piriyev həmkarı Niyam Səlami ilə olan bizneslərinin bağlanma səbəbini açıqlayıb. Samir 5-də 5 verilişində deyib ki, Niyam onu ziyana salıb. Bu söhbəti açmaq istəmirəm. Niyam hər şeyi tərsinə danışdı. Niyama inanıb getdim. O mənə vəd vermişdi. İşi batıran Niyam oldu. Mənə ziyan dəydi. Günah məndədir ki, get oxumağınla məşğul ol. Hamı söz verir gedək, amma axırı belə bitir. Qeyd edək ki, Niyam Samirlə bağlı suallara, dindar adamla yola çıxdım, ondan başqa kimə inanardım? Yanımda namaz qılana inandım. Hər zaman deyirdim ki, namaz qılanlar məndən iki pillə qabaqdadır. Allah qarşısında səcdəyə gedir cavabını vermişdi. Niyamla Samir Bodrumda restoran biznesi qurmuş, bir müddət sonra isə ayrılmışdılar.